Siyasətin izahlı lüğəti efirdədir. Birləşmiş Ştatlarda keçiriləcək prezident seçkiləri dünya ictimaiyyətinin diqqət mərkəzindədir. Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri necə keçirilir? Sualımızı siyasi elmlər üzrə fəlsəfə doktoru, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin aparıcı məsləhətçisi Mətin Məmmədli cavablandırır. Birləşmiş Ştatlarda prezident seçkiləri hər 4 ildən bir keçirilir və xalq birbaşa prezidentə deyil, seçki heyəti Electoral College adlanan nümayəndələrə səs verir. Hər ştatın əhalisinə uyğun olaraq müəyyən sayda seçki heyəti nümayəndəsi var və həmin ştatda ən çox səs toplayan namizəd bütün nümayəndələrin səsini qazanır. Bu qalib hər şey alır prinsipi kimi tanınır. Namizədin ABŞ prezidentliyinə seçilməsi üçün 538 nümayəndədən, yəni seçki heyətinin 538 üzvü var. 538 nümayəndədən ən az 270-inin səsini qazanması tələb olunur. Seçkilər noyabrın ilk çərşənbə axşamı baş tutur və seçki heyəti nümayəndələri dekabr ayında öz səs verməsini həyata keçirir. Hər bir ştatda qalib olan partiya prezidentliyə namizədini irəli sürən heyət nümayəndəsini təyin edir. Bu sistem prezidentin seçilmə prosesini daha çox ştatların təmsilçiliyinə yönəldir və qismən xalqın birbaşa səs verməsindən fərqlənir. Əslində, Birləşmiş Ştatlarda belə bir səs vermə prosesinin tətbiq olunması, yəni ölkənin federativ mahiyyətindən xəbər verir. Yəni, bütün ştatların ölkənin idarə olunmasında söz sahibi, səs sahibi olmasını vurğulamaq üçün belə bir seçki sistemi, seçki proseduru Birləşmiş Ştatlarda tətbiq olunur.